Bəli, biz əminliklə deyə bilərik. Biz istəsək onların da janrını oxuyarıq. Amma bugün gəlin mahnı janrında, kütlə sevgisində, məsələn, efirlərin tələbatında, reytingdə siz də, biz də bir yerdə duraq, görün kim yüksək olacaq. Mədəniyyət, əxlaq, insanlıq geyimi ilə efirə çıxıb bəzi hərəkətlərlə bilinirsə, ölçülürsə, onda mən hər zaman deyə bilərəm ki, mən geyimimdə ən düzgün, ən gözəl şəkildə geyinib, əxlaqlı geyinən, gözəl geyimlə çıxıb insanlara örnək olan bir xanımam. İfam da, tərzim də, insanlığım da, xanımlığım da öz yerindədir. Bizi bu barədə mahnılarımızla alçaltmaq heç kimin haqqı deyil. Deməli, mən bu yaxınlarda verişə çıxmışdım və bugünkü gün yəni öz fikrimi bildirim ki, bəli, bu mənim üçün Azərbaycan musiqisi o deyil də, yəni bağışla mənə. O deyil. Nanay oxuyanlar doludur. Yəni nanay oxuyanlar pis günə qoyub Azərbaycan musiqisini. Azərbaycan musiqisinin öz kulturasından, mədəniyyətindən çıxıb başa düşdünüz? Öz mənim fikrimdir. Və heç kəsin də adını da çəkmədim. İndi baxanlar bilir də Allah şahidi. Heç kəsin adını çəkmədim. Amma yenə sağ olsunlar, adını çəkməmişəm. Amma bilənlər bildi ki, kimdir. Yəni, yenə yaxşı özlərini tanıyırlar, əsas odur. Gördüm ki, həmən verişə yenə müğənni gəlir və bu sualı verirlər ona. Ki, bə Səidə belə dedi. Ayəmək, baxdım ki, müsahibə ki, bir adam bir ağıllı başlı cavab verdi. Bu nə mövzudur? Əxlaq atırsan ortaya. Səndən əxlaq mövzusunda söhbət getmir, baxır. Söhbət mahnıdan gedir. Sən nə mahnıdan danışmır? Əxlaqı bura niyə soxmursan? Adama deyirlər, pritum ziz əxlaq. Yəni, bu əxlaqa nə adiyyatı var? Sən kimin nəyinə lazım sənə əxlaqın? Hər kəs özünə cavabdır. Adama deyərlər, birincisi, siz kimsiniz ki, gəlib mə əxlaqdan dərs verəsiniz? Bu bir. İkincisində qalandı isə, əzizim, əxlaqlı anaların, bacıların üzündən iraq. Bu gün əxlaqdan danışmaq üçün yeri gəlsin, çox az adamıq. Bağışda mən, sizin əxlaqınızın vərəqi, bax, tərtəmiz vərəq olsa, deyərəm ki, qızlar, mənə bağışlayın. Ola sizin vərəqimizin dalında da cızıq var, qabağında da cızıq var. Siz kimsiniz, ona gəlirsiniz, mənə əxlaqdan dərs keçəsiniz. Mən bugün kimisə ərinə əlindən alıb arvad olmamışam. Kimisə ərindən uşaq doğmamışam, hansısa gəlində mənə görə gözü yaşlı qoymamışam. Yaxmayın, ha, orovuza burovuza. Şaftalılar.